Ötən axşam baş vermiş hücuma görə məsuliyyəti Taliban hərəkatı öz üzərinə götürüb. Mehmanxanaya hücumda 5 silahlı iştirak edib. 18 saat davam edən atışma nəticəsində terrorçular öldürülüb. Tolo News telekanalının məlumatına görə hadisə nəticəsində 43 nəfər ölüb. BMT baş katibi Antonio Guterres Intercontinental mehmanxanasına edilən hücumu qınayıb. O, həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı verib və yaralılara tez sağalmalarını diləyib. BMT-nin Əfqanistana yardım misyonunun rəhbəri Tadamichi Yamamoto isə öz növbəsində Kabildə otelə edilən hücumun hərbi cinayət kimi qiymətləndiriləcəyini bildirib və Əfqanistandakı münaqişənin bütün tərəflərini beynəlxalq insani hüquq çərçivəsində öz üzərinə götürdükləri öhdəliklərə əməl etməyə çağırıb.